Daxil olmuş məlumatlar və aparılan yoxlamalar nəticəsində paytaxt ərazisində yerləşən daha bir neçə tibb müəssisəsində pul müqabilində bəzi vətəndaşlara dair məlumatların vaksinasiya prosesindən keçmədən e-təbib elektron qayda sisteminə yerləşdirilməsi və bununla da həmin şəxslərin güya vaksin olmaları ilə bağlı saxta COVID-19 pasportu ilə təmin edilmələri məlum olub. Bu barədə Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin yaydığı birgə məlumatda bildirilib. Həyata keçirilən ilk əməliyyat zamanı müəyyən olunub ki, Xəzər rayonu Binə qəsəbəsində yerləşən 29 saylı Birləşmiş Şəhər Xəstəxanasının tibb bacıları Abbasova, Allahverdiyeva, Nəhmətova, həmin müəssisənin kompüter qeydiyyatçıları Hüseynova, Dadaşzadə və Səbail rayonunda yerləşən 33 saylı Şəhər Poliklinikasının əməkdaşı Elnur Əliyevlə əlbir olaraq vətəndaşlardan 300 manat məbləğində pul alıb və onların xəstəxanaya belə gəlmədən güya vaksinasiyadan keçib peyvənd olunmalarını özündə əks etdirən saxta sənəd təqdim edib. Bu şəxslərin eyni üsulla çoxsaylı vətəndaşlardan pul alaraq onları peyvənd olunmadıqları halda e-təbib elektron qeydiyyat sistemində vaksin olunmuş şəxslərin siyasına daxil etdikləri məlum olub. Analoji hal Sabunçu rayonu Maştağı qəsəbəsində yerləşən 7 saylı Birləşmiş Şəhər Xəstəxanası və Yasamal rayonunda yerləşən 3 saylı Şəhər Poliklinikasında da aşkar edilib. Müəyyən olunub ki, həmin müəssisələrdə tibb bacıları işləyən Mahmudova və Bağırova hər doza vaksin üçün 50-100 manat müqabil ayrı-ayrı vətəndaşlar barədə güya onların vaksin olunmalarını özündə əks etdirən saxta məlumatları e-təbib elektron qeydiyyat sisteminə daxil ediblər. Bununla da adları çəkilən tibbacılar tərəfindən pul aldıqları vətəndaşlara peyvənd olunmadan onlara vaksin vurulduğu barədə saxta sənədlər təqdim olunub. Qeyd edilən faktlarla bağlı Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin İstintaq və Tədqiqat İdarəsində istintaq araşdırmaları aparılır. İş üzrə əhəmiyyət kəsb edən halların göstərilən qanun pozuntularının hər hansı formada iştirak etmiş digər şəxslərin müəyyənləşdirilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi vətəndaşlara bir daha müraciət edərək koronavirus əleyhinə peyvənd vurulması, habelə COVID-19 testinin nəticələri ilə bağlı vətəndaşlara saxta sənəd verilməsi halları ilə üzləşdikdə 102 xidməti zəng mərkəzi, 961 nömrəli çağrı mərkəzi, 161 nömrəli qaynar xətt əlaqə mərkəzi, o cümlədən Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki səhifələri vasitəsilə məlumat vermələri xahiş olunur. Qeyd edək ki, ölkəmizdə koronavirus pandemiyası əleyhinə aparılan vaksinasiya prosesinə qanunsuz yollarla müdaxilə edilməsi hallarına qarşı Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən qanunvericiliyi ilə nəzərdə tutulan qaydada sərt mübarizə tədbirləri bundan sonra da qətiyyətlə davam etdiriləcək.